Salam, vaxtınız xeyir. Realın Avropa Bürosu Haqa Beynəlxalq Ədalət Məhkəməsinin xəbər otağından xəbər verir. Biz hazırda biz məhkəməni izləyirik. Azərbaycan-Ermənistan arasındakı məhkəmə prosesinin dinləmələrinin ikinci günündəyik və hazırda Azərbaycan tərəfinin iddiaları səsləndirilir. Ekranda da görürsünüz, Azərbaycan nümayəndə heyəti bir-bir iddialarını məhkəməyə təqdim edir. Ermənistanla bağlı iddialar əsasən 30 il ərzində Azərbaycanın təbii sərvətlərinin həm Laçın-Xankəndi yolu ilə, həm Kəlbəcər yolu ilə ermənilər tərəfindən istismar edilməsi barədədir. Bundan başqa 2020-ci ildən sonra ermənilərin minalama əməliyyatını həyata keçirməliləri, evlərdə minaların, mina tələlərin yerləşdirilməsi barədədir. Bu da və bununla da ermənilər əslində işğaldan azad edilmiş torpaqlarımıza məcburi köçkünlərin qayıtması prosesini bilərəkdən ləngidir və bununla bağlı da bizim əlimizdə yetərli faktlar, sənədlər, sübutlar var ki, bu da ikinci dəfə yenidən Azərbaycan tərəfi bu il yanvar ayının 4-də Haqa Beynəlxalq Ədalət Məhkəməsinə minlərlə səhifəlik sənədlərlə təqdim olunub. Hazırda da ekranda da görürsünüz, Azərbaycan tərəfinin nümayəndə heyəti bir-bir bu iddiaları məhkəmənin diqqətinə də çatdırır. Dünəndən bu barədə xəbər veririk. Azərbaycan nümayəndə heyətinin başçısı Haqa Beynəlxalq Ədalət Məhkəməsində Xarici İşlər Nazirinin müavini Elnur Məmmədovdur və bundan başqa Azərbaycanın buradakı səfirlik nümayəndələri və vəkillərdən ibarət böyük bir qrup Azərbaycanı təqdim edir Haqa Ədalət Məhkəməsində. Dinləmələr davam edir. Ekranda da görürsünüz. Biz də buradan canlı izləyirik. İrik xəbər otağında böyük monitordan və Azərbaycan tərəfinin iddiaları təqdim olunur. Saat 12-yə qədər yerli vaxtla Avropa saati ilə saat 12-yə qədər bizim iddialarımız məhkəmənin diqqətinə təqdim olunacaq. Daha sonra fasiləyə ayrılacaq. Ondan sonra günün ikinci yarısı yenidən məhkəmə öz işini davam etdirəcək. Biz də Realın Avropa Bürosu olaraq burada məhkəmənin içində, media otağında və məhkəmə zalında da öz işimizi davam etdirib bugünkü məhkəmə prosesindən ən dəqiq məlumatları sizin diqqətinizə çatdırmağa çalışacağıq. Sonda isə əlavə olaraq onu da deyim ki, biz burada Azərbaycan tərəfi öz haqlarını Haqa Beynəlxalq Ədalət Məhkəməsində tələb etdiyi zaman Azərbaycan diasporası da məhkəmənin önündə dəstək aksiyası keçirir. Bu dəstək aksiyası həm burada Azərbaycanın nümayəndə heyətinə, Azərbaycan dövlətinə, həm də Laçın-Xankəndi yolundakı artıq 51 gündür davam edən ekofəallarımızadır. Reala baxmağa davam edin. Hələlik sizinlə sağollaşıram, amma gün içində yenidən görüşəcəyik. Məndən bu qədər.